Hər kəsə salamlar. Bu gün yeni bir telefon almışam və uzun zamandır YouTube'a falan baxmıram. Öyle telefon payda olmuşdu. Gördüyünüz kimi bir maçdan Honor 406 bir telefon almışam. Gördüyünüz kimi bir il zəmanət də var. Yəni açmağa başlayaq. Buralarını açaq yavaş-yavaş. Yəni sizə dəstək olmaq üçün bir like atmağı unutmayın. Like atın ki, belə tip gözəl videolar davamı gəlsin. Çıxardaq yavaş-yavaş. Yəni bunu xoşladım deyə bunu aldım. Yəni sonra baxaq başqa telefon alacağıq. Bəli, açdıq. Gördüyünüz kimi telefonumuz gold rəngindədir. Bir dənə silikon kablosu çıxır. Sənədlər, sünətlər, kablosu gördüyünüz kimi belədir. Yenə 100 volt, 100 voltluq adaptör çıxır. Gördüyünüz kimi üstündə 100 volt yazılıb, görürsünüzsə. 100 voltluq bir adaptör. Və şnuru. Və telefonumuza baxaq. Telefonumuzu yavaş yavaş açaq. Və. Telefona bax, nə telefona. Yəni telefon yandıraq. Tam elə bil ki, iPhone kimidir. Yəni iPhone-dan bir fərqi yoxdur. Yəni rəngləri falan biraz qatışıq ola bilər, amma iPhone-dan bir fərqi yoxdur. Və dostlar, gördüyünüz kimi açıldı telefonumuz. Buradan Azərbaycan dilini seçək. Azərbaycan dilini seçdik və başlayına bastıq. Region. Regionda gəlin Azərbaycan seçək yenə. Azərbaycan təbii ki tapsaq. Belə Azərbaycandır. Seçdik. Davam edin. Davam edin. Məsələn, burada istifadə şərtləri falan deyir. Telefonu tam açıb göstərəcəm sizə. Bəli dostlar, gördüyünüz kimi telefonumuz artıq açıldı. Və sizdən də xahişim YouTube kanalımıza abunə olmaqdır. Abunə olub bildirişləri açsaz, belə tip videolardan daha çox xəbərdar olarsınız. Məsələn, gəlin telefon kabrosunu taxaq. Silikon kabrodur, amma nəysə. Gördüyünüz kimi artıq kabromuz da hazırdır. Neyse, gəlin videolarda görüşərik. Sağ olun, salamat qalın.